Hər vaxtınız xeyir olsun. ATV xəbərin saat 14-də olan buraxılışını təqdim edirik. Prezident İlham Əliyev Rusiya Federasiyasının Maliyyə Naziri Anter Sulanov və Rusiya Federasiyasının Dövlət Dumasında Rusiya Liberal Demokrat Partiyası fraksiyasının rəhbəri Leonid Slutski ilə görüşüb. Söhbət zamanı Azərbaycanla Rusiya arasında ikitərəfli münasibətlərin müxtəlif sahələrdə, o cümlədən iqtisadi sahədə uğurla inkişaf etdiyi bildirilib. Bu görüşün əməkdaşlığın perspektivlərinin müzakirəsi baxımından önəmi qeyd olunub. Ölkələrimiz arasında ticarət dövriyyəsinin artması, milli valyutalar da ödənişlərin həyata keçirilməsi əlaqələrimizin möhkəmlənməsinin yaxşı göstəricisi kimi dəyərləndirilib. Prezident İlham Əliyev Palau Respublikasının prezidenti Surangel Uipsi ilə də görüşüb. Bu görüşün Azərbaycan və Palau prezidentləri arasında yüksək səviyyədə ilk görüş olduğunu deyən Surangel Uips bunun münasibətlərimizin inkişafına təkan verəcəyinə ümidvarlığını ifadə edib. Palau dövlətinin başçısı Azərbaycan prezidenti və Azərbaycanın COP29-a sədrliyi tərəfindən kiçik ada dövlətlərinin iqlim dəyişmələrinin təsiri nəticəsində onların üzləşdiyi problemlərin əsas prioritetlərdən biri kimi müəyyən edilməsinə görə təşəkkürlərini çatdırıb. Prezident İlham Əliyev qeyd edib ki, Azərbaycanın sədrliyi dövründə kiçik ada dövlətlərinin üzləşdiyi iqlim problemləri əsas prioritet kimi qiymətləndirilib və kiçik ada dövlətlərinin iştirakı ilə məhz bu məsələyə həsr olunmuş zirvə toplantısı keçirilib. Dövlət başçısı Azərbaycanın Millətlər Birliyi təşkilatı ilə birlikdə kiçik ada dövlətlərinə xüsusi yardım proqramını həyata keçirdiyini deyib. Prezident vurğulayıb ki, 10 ildən artıqdır ki, Paris razılaşmasının 6-cı bəndi üzrə danışıqlar aparılsa da məhz Bakıda keçirilən COP-da bununla bağlı irəliləyiş əldə olunub. Dövlət başçısı bundan başqa itki və zərərə cavab fondunun artıq fəaliyyətə başlamasını və onun katibliyinin müəyyən edilməsini irəliyə doğru atılan mühüm addım kimi dəyərləndirib. Söhbət zamanı bütün dünyadan, xüsusilə də inkişaf etmiş dövlətlərdən yeni maliyyə hədəfləri ilə əlaqədar gözləntilərin olduğu qeyd olunub. Palau prezidenti dövlət başçısına xatirə hədiyyələrini təqdim edib. Prezident İlham Əliyev Millətlər Təşkilatı Birliyinin baş katibi Patricia Canet-Scotland ilə görüşüb. Patricia Canet-Scotland COP29-un yüksək səviyyədə təşkilinə ilk dəfə olaraq COP çərçivəsində kiçik ada dövlətləri ilə əlaqədar zirvə toplantısının keçirilməsinə və Azərbaycanın COP-a sədrliyi prioritetləri sırasında bu dövlətlərin iqlim problemlərinin əsas istiqamətlərdən biri kimi müəyyən edilməsinə görə Prezident İlham Əliyevə minnətdarlığını bildirib. Səhiyyə və ekoloji savadlılığın artırılması iqlim dayanıqlığı üçün Bakı İnsan İnkişaf Təşəbbüsünün əsas hədəflərindəndir. COP29-un baş danışıqçısı Yalçın Rəfiyev iqlim dayanıqlığı üçün Bakı İnsan İnkişaf Təşəbbüsü mövzusunda keçirilən iclasda belə deyib, bildirib ki, səhiyyə və ekoloji savadlılığın təhsilin əsas məqsədinə çevrilməsi, məktəb infrastrukturunun dayanıqlı, davamlı olmasını təmin etmək üçün təhsilin yaşıllaşdırılması iqlim dayanıqlığı üçün İnsan inkişafı üzrə Bakı təşəbbüsünün əsas sütunlarından biridir. BMT-nin Elm, Təhsil və Mədəniyyət üzrə ixtisaslaşmış qurumu UNESCO ilə əməkdaşlıq çərçivəsində bu təşəbbüs məktəb proqramlarını, müəllim hazırlığını və təhsil potensialını yaşıllaşdıracaq. Bu səyin bir hissəsi olaraq təşəbbüs beynəlxalq tələbə qiymətləndirmə proqramı kimi ekoloji savadlıq materikalarının inkişafını da dəstəkləyəcək. Həmçinin Yalçın Rəfiyev qeyd edir ki, qlobal istiləşmənin yaratdığı çağırışlara cavab vermək üçün insanlara sərmayə qoyulmalı və bu sərmayə həyatın ən erkən mərhələsindən başlamalıdır. Uşaq və gənclərin təhsil, səhiyyə və bacarıqlarının inkişafı vasitəsilə gücləndirilməsi dayanıqlı cəmiyyətin bir hissəsi olmalıdır. Bu sərmayə təkcə dayanıqlılığı deyil, həm də iqlim dəyişikliyinin azaldılması səylərini əhatə etməlidir. Bu, gələcək işçi qüvvəsini yaşıl iqtisadiyyatın tələblərinə hazırlamaq, təhsil və səhiyyə sistemlərinin iqlimə təsirini azaltmaq deməkdir. COP29-un 8-ci günündə təşkil olunan iqlim dayanıqlığı üçün Bakı İnsan İnkişaf Təşəbbüsü görüşündə başqa hansı mövzular müzakirə olunub və nələr təklif olunub? Daha ətraflı məlumat almaq üçün əməkdaşımız Pərvin Muradzadə ilə əlaqə saxlayırıq. Pərvin, hər vaxtın xeyir, buyur, səni eşidirik.
COP29-ci günündə Mavi Zonadan salamlayıram sizi. Günlər bugün COP29 konfransı çərçivəsində insan inkişafı, uşaq və gənclər, sağlamlıq, təhsil tematik günüdür və elə məhz bugünün mövzusuna uyğun olaraq da insan inkişafı, gənclər, səhiyyə və təhsil məsələlərindən əlaqəli şəkildə bəhs olunur və bu məsələlər ətrafında müzakirələr aparılır. Elə bugün səhər saatlarında iqlimə dayanıqlı gələcək üçün insan inkişafına investisiya üzrə COP29-da yüksək səviyyəli görüş keçirildi. Görüşdə UNICEF-dən, UNESCO-dan və Ümumdünya Səhiyyə Təşkilatından nümayəndələr iştirak edirdi. Mən qısaca tədbirdə danışılan mövzuları sizin diqqətinizə çatdıracağım. Belə ki, tədbirdə çıxış eləyən COP29-un baş danışıqçısı Yalçın Rəfiyev vurğuladı ki, iqlim dəyişikliyinin ən erkən vaxtlarından etibarən məhz insanlara sərmayə qoymaq lazımdır. Burada isə söhbət uşaq və gənclərin təhsil, səhiyyə və bacarıqlarının inkişaf etdirilməsindən gedir. Elm və Təhsil Naziri Emin Əmrullayev çıxış elədi və o vurğuladı ki, iqlim təhsilini milli kurikuluma daxil etməklə hər bir şagirdin planetimizin qorunmasında öz rolunu başa düşməsi istiqamətində addımlar atılır və nazir onu da vurğuladı ki, iqlim dəyişikliyi sayəsində müəllimlərin inkişafı istiqamətində hələ görüləcək çox işlər var. Daha sonra isə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev çıxış elədi və öz çıxışında məhz iqlim dəyişikliyinin əmək bazarına təsirlərindən danışdı və nazir vurğuladı ki, məhz insanların məşğulluğunu yaxşı şəkildə təmin etməliyik ki, hər bir insan layiqli işlə təmin olunsun və layiqli həyat yaşaya bilsin. Belə günlər mənim sizə çatdıracaqlarım qısaca olaraq bunlar idi. Söz sizdədir. Buyurun. Çox sağ ol Pərvin. Bəli, qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Pərvin Muradzadə idi. Asan könüllülərin COP29 çərçivəsində reallaşdırdığı ekoloji layihə başa çatıb, bağlanış mərasimi COP29 ərazisinin yaşıl zonasında baş tutub. Tədbir çərçivəsində keçirilən panel sessiyada iqlim dəyişikliyinin cəmiyyətimizə təsiri və həll yolları haqqında müzakirələr aparılıb. Ümumilikdə 30-dan çox Azərbaycan və Özbəkistan könüllüsünə həyat edən layihənin əsas məqsədi gənclərin diqqətini iqlim dəyişikliyinin təsirinə və həllinə cəlb etmək, bilik və bacarıqların gücləndirilməsinə təşviq etməkdir. Layihə çərçivəsində iştirakçılar iqlim dəyişikliyi ilə mübarizə istiqamətində ekoloji həll yolları hazırlayıb təlimlərdə iştirak ediblər. Sosial təşəbbüs Özbəkistan Könüllülər Assosiasiyasının birgə təşkilatçılığı, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin dəstəyi ilə reallaşdırılıb. Мы являемся свидетелями исторического события, когда Biz tarixi anların şahidi oluruq. Azərbaycan və Özbəkistanın könüllüləri ekologiyanı qorumaq istiqamətində bir araya gəlib. Bizim ilk birgə layihəmiz təbiət və ətraf mühiti mühafizə etmək məqsədi daşıyır. Biz istəyirik ki, dünya ölkələrinin nümayəndələri ekologiya məsələsinə kiçik yaşlardan həssas yanaşmağa başlasın. Azərbaycan və Özbəkistanın olduqca böyük təcrübəsi var və biz bu təcrübəni bölüşməyə hazırıq. Bugün COP29 çərçivəsində yaşıl zonada bir sıra silsilə tədbirlər baş tutub. Onlardan biri də Bakı Təşəbbüs Qrupunun təşkilatçılığı ilə baş tutan Dekolonizasiya Yaşıl Təşəbbüs naminə həmrəylik mövzusunda keçirilən tədbir olub. Yaşıl zonada olan əməkdaşımız Mələk İnqilablı tədbirdə hansı məsələlərdən danışılıb? Bax, bunu indi bizim diqqətimizə çatdıracaq. Mələk, hər vaxtın xeyir. Buyur, səni deşdirik. Hər vaxtınız xeyir Gülnar. Tərəflər konfransının 29-cu sessiyasının 8-ci günündən Yaşıl Zonadan sizi salamlayıram. Mən çalışacağım ki, bugün Yaşıl Zonada iştirak etdiyim tədbirlər və ümumi təəssüratlarım barədə sizə qısa məlumat çatdırım. Bugün baş tutan tədbirlərdən biri Bakı Təşəbbüs Qrupu tərəfindən Dekolonizasiya Yaşıl Gələcək naminə həmrəylik mövzusunda baş tutan tədbir oldu. Tədbir çərçivəsində keçmiş müstəmləkəçiliyə məruz qalmış Afrika ölkələrindən olan Mali, Kongo, Demokratik Respublikası, Nigeriya, Cibuti, Togo, Mavritaniya kimi ölkələrdən olan deputatlar, vətəndaş cəmiyyətinin nümayəndələri, ekoaktivistlər, ekspertlər iştirak edirdi və müzakirələr çərçivəsində qeyd edildi ki, bu ərazilərdə müstəmləkəçiliyin izləri hələ də özünü biruzə verməkdədir və müstəmləkəçiliyin mənfi təsirləri eyni zamanda ekoloji bərpa və dayanıqlığa aid olan müzakirələr də baş tutdu tədbir çərçivəsində. İştirak etdiyimiz digər bir tədbir isə Yaşıl Gələcək naminə insan kapitalının artırılması mövzusunda baş tutdu. Mən onu da qeyd eləmək istərdim ki, bugünün xüsusi mövzusu insan inkişafı, təhsil, gənclər, uşaqlar mövzusuna sağlanmaqdır.
sağlamlıq mövzusuna həsr edilib və elə qeyd elədiyim tədbir çərçivəsində UNICEF-in müşaviri Maria Opsek qeyd elədi ki, bu ilk dəfədir ki, məhz COP29-da uşaqlar və gənclər mövzusuna aid olan xüsusi bir gün təşkil edilib və öz çıxışında bildirdi ki, bugün təhsilə yatırılan investisiyalar kifayət qədər böyük gəlir əldə edə bilər, lakin təəssüflər olsun ki, iqlim sahəsinə yatırılan maliyyənin çox az bir qismi uşaqlar və gənclərin təhsilinə, eyni zamanda sosial ehtiyaclarına ödənilir və bu kiçik bir faizi 2,4% qədər bir rəqəmi təşkil edir. Məhz buna görə də biz bu məsələdə dəyişiklik etməliyik deyə o qeyd elədi. Bugün iştirak elədiyimiz digər bir tədbir isə Türk dövlətləri QHT-lərinin forumu oldu. Günlar, mənim buradan çatdıracaqlarım hələlik bunlardan ibarət idi. Növbəti buraxılışımızda da ətraflı məlumat çatdırmağa çalışacağıq. Bizdən bu qədər, söz sizdədir. Çox sağ ol Mələk. Bəli, əməkdaşımız Mələk İnqilablı Yaşıl Zonadan ən son məlumatları bizim diqqətimizə çatdırdı. Biz isə davam edirik. Paşa Bank COP29 çərçivəsində potensialın inkişafı adlı panel sessiyası keçirib. Sessiya xüsusilə gənclərin peşə bacarıqlarını iqlim dəyişikliyinə qarşı daha davamlı və hazırlıqlı etmək üçün tətbiq edilə biləcək strategiyalar araşdırmaq, təhsil dayanıqlı inteqrasiya və sosial məsuliyyətə dair yanaşmalara həsr olunub. Tədbirdə icmaların iqlim dəyişikliyi ilə mübarizə daha effektiv olması üçün gücləndirilməsi müzakirə olunub. Sessiyada hökumətlər, maliyyə qurumları və yerli icmalar arasında tərəfdaşlıqların qurulması və bu əməkdaşlıqların iqlim dayanıqlığını artırmağa necə kömək edəcəyi barədə fikir mübadiləsi aparılıb. Azərbaycan əhalisinin yarısını gənclər təşkil edir. Gənclərə investisiya yatırımı dövlətin inkişafı, stabilliyi üçün vacibdir. Gənclərə dəstək olunmasa, gələcəkdə onların iş tapmaq və imkanların təqdim edilməsi məsələlərində çətinliklər yarana bilər. Bugün gənclərin əksəriyyəti startap layihələrini inkişaf etdirir və bu startapların bəziləri yaşıl enerji, yaşıl texnologiyalara, innovativ layihələrə həsr olunub. Məsləhətim odur ki, gənclərin startap layihələrinə investisiya yatırımı edilsin. Paşa Holding də bu istiqamətdə vacib işlər görür. ATV xəbərə baxırsınız. Bugündən etibarən 6 xətt üzrə hərəkət edən müntəzəm şəhər daxili marşrutların fəaliyyəti bərpa olunub. Bunlar 2, 6, 24, 46, 4 və 10 nömrəli xətt üzrə marşrutlardır. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən o da bildirilib ki, mərhələli şəkildə digər müntəzəm marşrutların da fəaliyyəti bərpa olunacaq. Gələn il Azərbaycanda minimum pensiya məbləğinin 270 manatdan 280 manat artırılması nəzərdə tutulur. Bunu Maliyyə Naziri Samir Şərifov Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugün keçirilən iclasında 2025-ci il dövlət büdcəsi haqqında qanun layihəsinə münasibət bildirərkən deyib. Bundan başqa gələn il əmək pensiyalarının orta aylıq məbləğinin 536,31 manat təşkil edəcəyi proqnozlaşdırılır. Gələn il həmçinin minimum əmək haqqının 55 manat artırılaraq 400 manat, orta aylıq əmək haqqının isə 1080 manata çatacağı gözlənilir. Füzuli rayonunda qadın qətlə yetirilib. Hadisə Füzuli rayon diaqnostika mərkəzinin həyətində baş verib. 47 yaşlı Elsevər Bağırov xəstəxananın həyətinə daxil olaraq baltayla keçmiş həyat yoldaşı 41 yaşlı Dilbər Namazovaya zərbələr yendirib. Ağır xəsarətlər alan qadına ilkin tibbi yardım edilməsinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Hadisənin hansı səbəbdən baş verdiyi hələlik məlum deyil. Məlumata görə Dilbər Namazova xəstəxanada laborant vəzifəsində çalışıb, cütlük 2016-cı ildə rəsmi boşanıb və Dilbər Namazova övladları ilə birlikdə anasının evində yaşayırmış. Hazırda faktla bağlı araşdırma aparılır. Astarada piyadanın ölümü ilə nəticələnən avtomobil qəzası baş verib. Rayonun Pensər kəndi ərazisində 39 yaşlı Qismət Feyziyev idarə etdiyi Vaz 2104 markalı minik avtomobili ilə piyada Xəyalə Nəsirovanı vurub, daha sonra yoldan çıxaraq internet dirəyinə çırpılıb. Nəticədə piyada Xəyalə Nəsirova aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. İlkin etimala görə qəzaya səbəb yağışlı hava şəraiti olub. Faktla bağlı araşdırma aparılır.
Cəlləbatda yeni istifadəyə verilən piyada keçidi uçub. Hadisə axşam saatlarında yüksək sürətlə hərəkət edən iri tonnajlı nəqliyyat vasitəsinin yerüstü piyada keçidinə toxunması zamanı baş verib. Bu səbəbdən prospektdən yeni ələt Astara magistralına doğru və eləcə də əks istiqamətə nəqliyyat vasitələrinin hərəkəti bir neçə saat dayanıb. Əraziyə dərhal aidiyyatı qurumlar cəlb olunub. Polis əməkdaşları qəza baş vermiş ərazidə nəqliyyatın hərəkət axınının tənzimlənməsi üçün tədbirlər görüb. Həmçinin Fövqəladə Hallar Nazirliyi Cəlləbad rayon yanğına mühafizə hissəsinin yanğı söndürən xilas ediciləri tərəfindən yerüstü piyada keçidinin yola aşmış hissələrini kənarlaşdırıb və yolda sərbəst hərəkət bərpa olunub. Hadisə zamanı yol kənarındakı işıq dirəklərinə də ziyan dəyib, faktla bağlı araşdırma aparılır. Əvvəla körpü aşağıdır. Mənim de yükümlü hündürlüğü 4 metre yarım. 4 metre yarım ile ben şöyle de həmiyyatlı yoldan getmeye benim ixtiyarım var. İkincisi de orada nişan olmalı ki bu körpünün hündürlüğü bu boydur. Yol nişanı yüzdəsi yoktur. Ne o tarafta ne bu tarafta yok yol nişanı. Orada yol nişanı olmalı ki hündürlüğü ne kadar olmalı. Nereden hareket ediyorsun? Cəlləbatdan Hacı Qabulu. Işıqlandırma da bu. Bəli, bəli. Körpünün hem karşı tarafından hem Yani sürücünün dediğiler hakikaten. Hakikaten eksiltirmiş. Bu da onun ışıklandırması. Bütün boydan boya. Bu da verdiğiyle 4-20 dediği görün oradan ne kadar hündürlüyüm. Bakın. Asfaltın hündürlüğüne oraya fikir verin. 30 cm temin 4 yarım. Köpünün mü hündürlüğü ne kadar demeli? 4 yarım. 4 yarım. Evet. O 4-20 dediğim ıstayfın hündürlüğüydü. Ama buradan görün ne kadar asfalt aşağı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki DOST İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzi COVID-19 çərçivəsində inklüzivlik günü ilə bağlı tədbir keçirib, sərgidə incəsənət, keramika, floristika, bədii oyma, bədii tikmə və digər istiqamətlər üzrə hazırlanan ümumilikdə 50-dən çox əl işi nümayiş olunub. Ekspozisiyada həssas əhali qruplarından olan şəxslərin ətraf mühitin mühafizəsinə və təbiəti qorumağın vacibliyi məsələlərinə həsr etdiyi sənət nümunələri də yer alıb. Tədbir çərçivəsində həm də konsert proqramı təşkil olunub. Konsertdə dünya musiqisindən nümunələr, eyni zamanda Azərbaycan bəstəkarlarının əsərləri səsləndirilib. Bizim bugün mərkəzin üzvləri bir xüsusi təbiətin qorunması və yaşıl dünya naminəsinə bir rəzmi hədiyələr düzəldilib. Və bugün bizim qonaqlara o hədiyələr təqdim olunacaq. Həssas əhali qruplardan olan şəxslərin ekoloji maarifləndirilməsi onların həm hüquqların qorunması üçün, həm də ətraf mühit və ətraf mühit üçün ən vacib məsələlərdən biridir. Braziliyanın Rio-de-Janeiro şəhərində 20 ölkədən ibarət G20 ölkələrinin 2 günlük samiti başlayır. Tədbirə G20 ölkələrinin və bəzi digər dövlətlərin liderləri, o cümlədən Angola, Boliviya, Qətər, Kolumbiya, Misir, Malayziya, Nigeriya, Singapur və Vietnamın rəhbərləri dəvət olunub. Braziliya sədrlik dövrü üçün əsas mövzular kimi davamlı inkişaf, qlobal idarə etmə və institutların, o cümlədən BMT Beynəlxalq Valyuta Fondu və Ümumdünya Ticarət Təşkilatının islahatlarını sosial inteqrasiyanı və acılıqla mübarizəni seçib. Bugün Braziliyanın təklif etdiyi acılıq və yoxsulluqla mübariz üzrə Qlobal Alyansın rəsmi təqdimatı planlaşdırılıb. Alyansın məqsədi xüsusilə ən həssas regionlarda ərzaq təhlükəsizliyinin təminatı üçün ölkələri, beynəlxalq təşkilatları və özəl sektora hərəkətə keçirməyə təşviq etməkdir. Braziliya həmçinin bəyanata Ukrayna və Yaxın Şərqdəki münaqişələrin sülh yolu ilə həlli çağırışlarını da daxil etmək istəyir. BMT-nin baş katibi Antoni Guterres bazar günü noyabrın 17-sində Rio-de-Janeiro-da toplaşan G20 liderlərini istixana qazı emissiyalarının azaldılması məsələsində liderlik nümayiş etdirərək Azərbaycanda eyni vaxtda keçirilən iqlim danışıqlarını dəstəkləməyə çağırıb. Dünyanın ən böyük iqtisadiyyatlarının samitinə qatılan Antoni Guterres Braziliyada keçirdiyi mətbuat konfransında deyib ki, COVID-19-da uğurlu nəticə hələ də əl çatandır. Lakin bu həm də G20 ölkələrinin liderləri və kompromis tələb edəcək. BMT-nin baş katibi Bakıda davam edən danışıqlarda inkişaf etməkdə olan ölkələrə iqlim sərmayələri üçün 1 trilyon dollarlıq razılaşmanın əhəmiyyətini vurğulayıb. G20 ölkələri qlobal emissiyaların 80%-nə malikdir. Bəs onların bu məsələdə örnək olması lazımdır.
Ermənistanın Daxili İşlər Nazirliyinin rəhbəri Vaqif Azaryan, İstintaq Komitəsinin rəhbəri Aqişiti Kramanyan, İnfrastruktur Naziri Qnel Sanosyan və vergi orqanlarının rəhbəri Rüstəm Badasyan istifa ərizəsini yazıblar. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri xəbər verir. İstifaların Başnazir Nikol Paşinyanın Nazirlər Kabinetinin iclasında təhlükəsizlik qüvvələrinə verdiyi töhmətdən sonra baş verdiyi bildirilir. Ermənistanın Başnaziri Nikol Paşinyan sosial şəbəkələrdə məmurların istifasına münasibət bildirərkən istifaların sistemli səbəblərdən olduğunu qeyd edib. Qeyd edək ki, Ali Məhkəmə Şurasının sədri Karin Andisaryan və Antikorrupsiya Komitəsinin rəhbəri Sasun Xaçaturyanın ardınca Ermənistan İstintaq Komitəsinin sədri Aqişiti Karamyan da istifa verib. Ermənistan İstintaq Komitəsi hələlik bu məlumatı nə təksib, nə də təsdiq edir, lakin tezliklə rəsmi məlumatın yayılacağı bildirilir. Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden Ukraynanın Rusiya ərazisinə uzaq mənzilli raketlərdən istifadə etməklə zərbə endirməsinə icazə verib. Bu barədə The New York Times qəzeti məlumat yayıb. Mənbələrin Reuters agentliyinə bildirdiyinə əsasən, Ukrayna yaxın günlərdə Kursk bölgəsinə uzaq mənzilli raketlər ilə ilk zərbələr endirməyə planlaşdırır. Raketlərin uçuş məsafəsinin 305 kilometr olduğu bildirilir. Qeyd edək ki, Birləşmiş Ştatlardan sonra Fransa və Böyük Britaniya Ukraynada Ukraynanın uzaq mənzilli raketləri ilə Rusiya ərazisinə zərbələr endirməsinə icazə verib. Məlumat hələlik Fransa və Böyük Britaniya rəsmiləri tərəfindən təsdiq olunmayıb. Titanic laynerinin 700-dən çox sərnişinini xilas edən Karpatiya gəmisinin kapitanı Artur Rostonun saatı 2 milyon dollara satılıb. Bu barədə BBC məlumat verib, qeyd olunur ki, 18 karat qızıldan hazırlanan Tiffany saatı 1912-ci ildə xilas etdiyi Titanic'in sağ qalan sərnişinləri tərəfindən Rostona hədiyə olunub. Saatın üzərində kapitan Rostona səmimi qəlbdən təşəkkür və minnətdarlıqla yazısı həkk olunub. Saat Amerika Birləşmiş Ştatlarından olan kolleksiyacı tərəfindən satın alınıb. Məlumata görə Titaniklə əlaqəli əşya üçün indiyə qədər ödənilən ən yüksək qiymətdir bu. ATV xəbərin saat 14-də olan buraxılışını təqdim etdik. Sağ olun, sağlıqla qalın.